Ermənistanda növbədən kənar parlament seçkiləri yaxınlaşdıqca, təkcə hakimiyyət və müxalifət qüvvələri arasında deyil, iqtidar daxilində də siyasi qarşıdurmalar artıb. Hakim partiyanın proporsional siyahısı, hakim komanda daxilində narazılığa, ayrı-ayrı seçki qabağı blokların yaranmazsa, müxalifətin parçalanmasına gətirib çıxarır ki, bu da öz növbəsində onlar arasında ziddiyyətlərə səbəb olur. Mövcud narazılıqlar fonunda baş nazir vəzifəsini icra edən Nikol Paşinyan, komanda daxilində parçalanmanın qarşısını almaq üçün mənim addımım fraksiyasından olan deputat və vəzifəli şəxslərə vədlər versə də, seçki siyasi elan edildikdən sonra dövlət sistemində xaotik vəziyyət yaranıb. Gələcək siyasi dövrdə həm Nikol Paşinyanın attığı addımlardan seçkinin müqəddəratı asılı olacaq. Eyni zamanda da bu addımlar dayanıqlı sülhə xidmət etməklə yanaşı regiondakı digər dövlətlərlə də mehriban qonşuluq siyasəti çərçivəsində addımlar atlarsa, onda Nikol Paşinyan da öz siyasi hakimiyyətini qura, kabineti formalaşdıra və gələcək siyasi vizyonunu müəyyənləşdirə bilər. Əgər revanşistlər hakimiyyətə gəlsələr, onda sülhə və sabitliyə təhdid daha böyük miqyasda artacaq. Lakin Ermənistanın həm 10 noyabr, eləcə də 11 yanvar tarixində imzalanmış üç tərəfli bəyanatlarla üzərinə götürdüyü öhdəliklər vardır və bu öhdəlikləri yerinə yetirmək məcburi xarakter daşıyır. Ermənistanda kimin hakimiyyətə gəlməsindən asılı olmayaraq bu maddələrin implementasiyası həyata keçirilməlidir. Digər tərəfdən bir neçə gün əvvələ qədər baş nazir səlahiyyətlərini icra edən Paşinyanın asanlıqla qələbə qazanacağı ehtimal olunurdusa, indiki vəziyyətdə bu fikirləri səsləndirmək heç də doğru olmazdı. Çünki ölkədə mütəmadi olaraq aparılan sorğularda Paşinyanın seçicilərin etimadını itirdiyi bariz şəkildə görünür. Bir ay əvvələ kimi böyük üstünlüklə qələbə qazanacağı proqnozlaşdırılan Paşinyanın rəhbərlik etdiyi Mənim Adımın fraksiyasının reyting itkisi sürətlə davam edir. Əvəzində isə Robert Köçəryanın blokunun nüfuzu get-gedə artır. Bunun əsas səbəbi ondan ibarətdir ki, Nikol Paşinyan seçkilərə az müddət qalsa da, ölkədəki olan problemləri həll etmək, seçicilərlə görüşmək əvəzinə Qərbə üst tutur, Fransa və Belçikada müxtəlif görüşlər keçirdir, bununla da Qərbin dəstəyini qazanmağa çalışır. Lakin Robert Köçəryan daha çox problemləri Rusiya ilə həll etmək və Rusiya ilə əlaqələri daha da möhkəmləndirməyə üstünlük verir və öz ritorikasını bunun əsasında qurur. Eyni zamanda 44 günlük müharibə nəticəsində məğlubiyyətin əsas səbəblərini də Nikol Paşinyanda görən Robert Köçəryan bununla daha çox reyting qazanmağı düşünür. Qeyd edək ki, bugün etibarilə İrəvanda seçki qabağı təşviqat kampaniyasına start verilib. Seçkilərdə iştirak məqsədi ilə rekord sayda 23 partiya, eləcə də 4 blok qeydiyyatdan keçib. Xatırladaq ki, seçkilərdə sabiq prezidentlər Levonter Petrosyan, Robert Köçəryan və Serj Sarkisyanın lideri olduğu partiyalarda iştirak edəcək.